bunu nəyə inana bilərik sizə? O parlamentə, mən açıq demirəm. Mahmudov Mübariz Fərmanoğlu 70-ci il. Mən 3 il rayonu qorumaqda zülüm çəkmişəm, müasiriyə düşmüşəm. İlk flamiyotu gətirən oğlanların biri bizi düşməndə. Mənim büyüm 1500 manatım yoxdur, mən veteranlıq ala bilərəm. Məndən verdiyim 1500 manat. Tərtərin Mamırlı kəndinin bir qrup sakini yenidən Tərtərin deputatı olmaq istəyən Sahib Aliyevə etiraz edib. Seçicilərlə görüşə gələn ex-deputat və kənd sakinləri arasında insident yaşanıb. Seçicilər Aliyevin bu günə qədər onların heç bir problemini həll etmədiyini deyiblər. O isə öz növbəsində seçiciləri mədəniyyətsizlikdə ittiham edib. Bax, indi dənə bir dənə namizət gəlib, indi bir dənə namizət. Cavan oğlandı. Bu onun piyada əlində gül getdi, şəhidlərimiz ziyarət edədi. Bu cəmaat oraya yığışmadı, bunlar məcbur yığışmadı. Doğum aşağıdan. Ədəliniz çəkin lazım deyil. Çəkin çapılmaq. Dedim, ənizə çəkin. Çəkin nə olmaz ki? Bütün hamı gəlir, hamını da çəkirik, haqqımız da var. Heç kim də etsən deyə bilməz. Bir dənə xeyir görə, biz mənada da bu mənim qardaşımdır. Bu 10 ildə sizdə deputatlarınızdə sizin bir dənə yaxşılığınız olur ki, bu qardaşım yetim oğlandı, kasıb oğlandı. Sizin bir dənə xahişiniz o iki sosial yardım alıb, ondan sonra da kəsib. Bax, sizin bir dənə xoşa gələn işiniz bu olur. İkincisi, tərəflərindən bəri var, bir də özürsən. Bax, işlər bu oğlan, bir neçəsində burada var, biri mən. Üzür istəyirəm. Laf səfər Allah eləsin, deputat seçir. Nə olar? Biz kimik ki onsuz da? Səhlə babaya. Gördün mü? Başqa çizimdir. Arat eləyib gəlir. Böyük qüvvəyik. Bunu nəyə inana bilərik sizə? O parlamentə, mən açıq demirəm. Mahmudov Mübariz Fərmanoğlu 70-ci il. Mən 3 il rayonu qorumaqda zülüm çəkmişəm, müasiriyə düşmüşəm. İlk flamiyotu gətirən oğlanların biri bizi düşməndə. Mənim büyüm 1500 manatım yoxdur, mən veteranlıq ala bilərəm. Məndən verdiyim 1500 manat. Aprel ayında döyüş aprel döyüşü başlayandan mən oğlumu da gəlmişəm bura. Gəlmişəm bura, olmuşam burada cəmaatın içərisində. Aprel döyüşü, bir dənə can burada olur. Aprel döyüşündən bir başa, aprel döyüşündən bir başa, ben gelmişəm efirə. Şuan gidersen efirində tərtərdəki vəziyyəti demişəm. Ama Ama ben bunu etmişim, ona göre deyirəm ki, benim üzümağdır, alındasıq. Kimse bununla bağlı, mənə bir kəlmə irad edə bilər. Görürsünüz, deyir, olmamsan, deyir, çıxıb gedir. Çəkilsən, ama mən olmuşam. Mən olduğum yerdə çox olmayıb, çox qəhrəmanlıqdan deyib, sinəsinə döyən oğlanlar var. Onlar olmayıb. Mən atıyor dövüşümdə, öz övladımla, öz oğlumla burada olmuşam. Tərdən cəmatın yanında olmuşam. Onlarla yox, yüzlərlə adam bunu deyə bilər. Baxıram, Facebook'da da yazılır.